الأصل أن المسلم يتطهر في بيته، يعني يتوضأ ويخرج جاهزا للصلاة، لا يؤخر الوضوء إلى المسجد. Namaza çıxma ədəblərindən əsl odur ki, müsəlman evində dəstəmaz alaraq, bu ondan sonra evindən çıxır, gedib orada dəstəmaz alır. Hətta yəkun əksər fil əcr. Yəni bu belə edərsə bunun savabı daha çox olur. Naam. Yemşi ilal məscid au yarkab. Yəni məsciddə minillə də getmək olar, piyada da getmək olar. Wal mashi afdal. Təbii ki, piyada getmək daha üstündür. Lakin yemşi fi sakinə fil hərəkat, yəni la yati ilə salə və yəcri. Yəni sükunətlə namaza gedir. Əgər piyada gedirsə, tələsmədən gedir. Yəni qaçaraq getmir, yüyürərək getmir. Wa waqar fil haya, yəni la ati lis sala wa huwa mushammir aw yatakallam bi sawt murtafi'. Yəni namaza getdikdə sakit şəkildə gedir. Yəni özünü ələ alaraq, yəni nə qollarını çəmirərək, nə qışqıraraq namaza getmir. Fa iza wasala ila al masjid yuqaddim al rijl al yumna fi al dukhul wal yusra 'inda al khuruj. Məscidə çatarsa, sağ ayaqla məscidə girir, sol ayaqla məsciddən çıxır. Yəqulə zikrəl varid ən nəbi sallallahu əleyhi və səlləm. Və məscidə girəndə də sünnədə varid olan zikri oxuyur. Yəcəl-dünya xaricəl məscid, la yədxul bid-dünya. Məscidə dünya ilə daxil olmaması lazımdır. Yəni dünyanı özünlə məscidə daxil etmir. Yəhrumul bey' vəş-şira fil məscid. Məsciddə alış-veriş etmək haramdır. Əvəl bəhs ən əşyal məfqudə. Yaxud itirilən əşyanı axtarmaq məsciddə haramdır. الكلام عن الدنيا الكلام عن السياسة həmçinin dünyadan siyasətdə məsciddə oturub danışmaq olmaz. لا يمكن أن نجعل المساجد مثل المقاهي مثل أماكن شرب القهوة مثلا. Məscidlərimizi biz çayxanalara çayxanalar kimi dünya söhbətləri ilə onlara bizə bənzətməməliyik. يدخل إلى المسجد وجد الصلاة قد أقيمت يكبر تكبيرة الإحرام ويدخل مع الإمام على أي هيئة يكون عليها الإمام قائم راكع ساجد. Yəni məscidə daxil olarsa görər ki, artıq namaza iqamə verilib, təkbir gətirir, namaza təkbir gətirərək namaza başlayır. İmam hansı şəkildədirsə, o şəkildə namaza qoşulmuş olur. Yəni namaz imam ayaq üstə qiyamdadırsa, təkbir gətirərək qiyamda namaza davam edir. Əgər imam rukudadırsa, bu rukudan baş rukuya gedərək imama qoşulur. Və yaxud səcdədədirsə, səcdədən qoşulmuş olur. Naam, adraka al-imam qa'iman aw raki'an tuhsab lahu ar-rak'a. Əgər namaza imama ayaq üstə qiyamda və yaxud rükü halında çatmış olarsa, həmin rükət ona sayılır. Və illə yəqdi. Əgər rükudan sonrakı halına çatarsa, həmin rükət sayılır, onun sonra namazın sonunda tamamlaması lazımdır. Dəxəl ilə məscid və sələ ləm tüqəm bəd, mədə yəsənə? Əgər məscidə daxil olarsa və hələ də namaza iqamə verilməyibsə, bu halda nə edir? Yətəqəddəm rəcəl ilə səffəl əvvəl. Kişilər bacarda qədər ön səfə gedərək tam ön səfdə qılmağa çalışır. Yətəxxəran nisə. Qadınlar isə bacarda qədər arxa səflərdə qılır. Əgər kan li hadi s-sala sunnə qabliyə misl-il fəcr, yusalli sunnətəl fəcr. Məsələn, əgər bu namazın ön sünnəti varsa, məsələn sabah namazı kimi birinci sünnətini qılır. Və əgər kan leysə li hadi s-sala sunnə qabliyə, yusalli rəkətayn qabl an yəclis. Əgər bu namazın ön sünnəti yoxsa, iki rükət namaz qılır, məscid namazı qılaraq oturur. İştəğil fil məscid bi qiraətəl Qur'an, bil istiğfar, bi zikrillah subhanahu wa ta'ala. Məsciddə olduğu müddətdə Qur'an oxumaqla, zikr eləməklə, Allahdan bağışlanma diləməklə, Allahın zikri ilə məşğul olur. La yəştəğil bil hədith ma'al axirin anid dunya aw al-la'b fil jawal aw ghayr hada. Yəni məsciddə oturduğu müddətdə nə insanlarla söhbətlə və yaxud telefonla oynamaq və bu kimi şeylərlə məşğul olmur. Əvvəl bəzi yənzur fi səa və yənzur fi imam məsələn və müəzzin hətta yuqim əssala. La yəliq hada bil müslimin. Yəsnəu hada fi məsacid və Allahu ələm. Bəziləri isə nə edirlər? Məscidə girəndə tez-tez saatına baxaraq müəzzinə baxır ki, yəni demək istəyir ki, tez azan iqamə versin və bu kimi şeylər bəyənilən əməllər deyil, düzünü Allah.